Bura Göygöl rayon Turan Qurbanov küçəsi, ev 2 ünvandır. Bu ünvanda mənim atam Bağırov Cavad Qurbanovla yaşayır, yəni biz yaşayırıq. Biz 10 ildir ki, bu 6 sot torpaq sahəsində ev tikmişik və bu torpaq sahəsinin bölündə də, bu evimizin bölündə də 4 sot zəbtimiz var. 10 ildir ki, bu zəbt etdiyimiz bu torpaq sahəsini 10 ildir ki, əkib becərik, burada ağaçlar əkmişik. Buranın sənədləşdirilməsi ilə bağlı Göygöl Bələdiyyəsinin sədri Mikayıl Hacıyeva dəfələrlə müraciət edib xahiş etmişik ki, ölkə prezidentinin, cənab prezidentin sərəncamı var. Yəni, zəbt olunmuş torpaqların sənədləşdirilməsində vətəndaşlara köməkliklər göstərilsin. Buna baxmayaraq, Göygöl rayon bələdiyyəsinin sədri Mikayıl Hacıyev bizə zəbt etdiyimiz bu torpaq sahəsinin sənədləşməsində köməklik göstərmir və bildirir ki, gedin ara şikayət edin, mən sizə köməklik eləyə bilmərəm. Gedin əkin becərin, onu gəlib sizin əlinizdən almıram ki, biz də xahiş edirik ki, buranı sənədləşdirək. Bu barədə Göygöl rayon icra başçısına da müraciət elədik. O da bildirdi ki, yəni bu mən sizə kömək eləyə bilmərəm, gedin bələdiyyə sizə kömək eləsin. Bələdiyyə də Göygöl rayon bələdiyyəsinin sədri Mikayıl Hacıyev də bizə köməklik eləmir və bildirir ki, gedin hara şikayət edirsiniz, siz eləyin. Buradan yəni müraciət edirik ölkə prezidenti cənab prezident İlham Əliyevə. Müraciət edərək bildirdik ki, cənab prezidentlə xahiş edirik ki, bu torpağın 4 sot zəbtimizin sənədləşdirilməsində bizə köməklik göstərin. Çünki bizim məmur Göygöl rayon bələdiyyəsinin sədri Mikayıl Hacıyev bizi süründürür. Tutduğu vəzifədən sui-istifadə edir. Neçə illərdir onun yaş həddində keçib, onun 70 yaşı var, Göygöl rayon bələdiyyəsinin sədri olaraq hələ də işləyir. Bu torpaqları gör neçə illərdir burada, yəni bunun yaş həddi keçib, amma yenə də bu Göygöl rayon bələdiyyəsinin sədri işləyir. Xahiş edirik bu Göygöl rayon bələdiyyəsinin sədri Mikayıl Hacıyevin işi araşdırılsın, o iş nə işlərlə məşğuldur. Bizə də yəni köməklik göstərilsin ki, biz bu 4 sot torpaq sahəsini sənədləşdirək.